geldiniz, sefa getirdiniz. Her vaxtınız xeyir olsun, değerli ATV Telekanalının değerli tamaşaçıları. Her birinizi hoş gördük ve bilirim ki, ekran karşısında daimi yerlerinizi almışsınız. Elə isə bizə də 7 canlı proqramımıza başlamaq düşer. Bir daha ansamblimizi salamlayıram. Uğur ansambli bizimle beraberdi. Vasif bizim değerli dostumuz. Her birinizə teşekkürler uşaqlar. Karantindən sonra biraz elə bir kilo almışsınız, maşallah cavanlaşmışsınız, evdə qalmışsınız, yorğunluğunuz çıxıb, hamınız da əla görünürsünüz, amma sizdən şux mahnılar, musiqilər istəyirik. Mən nə, Sadiq? Hə, biz hər gün işləyirdik, Sadiq. Sağ olun. Əziz tamaşaçılarımız, bugün də qonaqlı qaralıyıq. Çox şən, çox əhval-ruhiyyəli, çox yadda qalacaq bir proqram təqdim edəcəyik sizə. Əminəm ki, işlərinizi bitirmişsiniz. Axşam istirahəti üçün keyfinizi kökləmişsiniz 7 canlıya. Elə doğru eləmişsiniz, düz eləmişsiniz. İstirahətin, əyləncənin adı 7 canlı olar da, başqa olmaz ki. Qonaqlarımızı dəvət etmək istəyirəm studiyamıza. Hər zaman şən, xoş əhval-ruhiyyə gətirən tamaşaçıların da çox sevdiyi gözəl bir xanımımızı dəvət edəcəm studiyamıza. Belə deyək də, yaxşısı budur, gəlsin sonra özü ilə bərabər onun haqqında bir çox şeyləri danışım. Elə isə, gəlsin dostlar. Türkan Vəlizadə qonağımızdır. Buyur Türkan, xoş gəldin. Hoş geldin Türkan. Necəsən canım? Çox sağ ol Səlihə xanım. Salamlayıram hər kəsi. Hər şey əladır. Efir qarşısında əyləşən bütün tamaşaçılarımızı salamlayıram. Xoş gördük hər birinizi. Və biz davam eləyək. Növbəti qonağımızı dəvət etmək istəyirəm studiyamıza. Hər zaman gələndə belə burada bir partlayış eləyir. Bu gün də gələcək. Ansambl Cavad deyirlər Cavad müəllimə. Bəli, Cavad Rəcəbov qonağımızdır. Xoş gəldiniz Cavad müəllim.
Yansın dilim ağzımda desem nazını az et. Naz et mənə bir sevgili canan mənə naz et. Yansın dilim ağzımda desem nazını az et. Naz et mənə ey sevgili canan mənə naz et. Ey sevgili canan rəhmi mülkü hicaz et. Bilmez bu kemende dünya yüzüne yakışı güzeller gelip herçen olmaz sene bir ülkede ne mislin ama ben Tebriz, Bakı, Tehran, Şeki, Şirvan, Quba, Dərbənd Gence, Qarabağ, Şehri, Buxara, Vu, Semergen Ey sevgili canan mənə naz et, mənə naz et Yansın dilim ağzımda desem nazını az et Naz et mənə ey sevgili canan mənə naz et Yansın dilim ağzımda desem nazını az et Naz et mənə ey sevgili canan mənə naz et Ey sevgili canan rəhmi mülkü hicaz et Yansın dilim ağzımda desem nazını az et Naz et mənə ey sevgili canan mənə naz et Aleyküm salam. Salam, necəsiz? Füsala xanım, necə olacağım? Deməli, qoy deyim də, mən Lənkəranda yaşıyorum, bilirsiniz də. Bilir. İnan ki, bu karantinlə əlaqədar olaraq, iki aya yaxındır ki, mən Bakıya gəlmirəm. Bıraxmırlar sözünü düzü, özüm də gəlmirəm, qayda qanuna riayət edirəm. Nə gözəl, alqışlayaq o zaman, bax, xüsusilə, belə doğrudan da sənət adamlar var ki. Sağ olsun ki, ATV kanalı, siz və rəhbərlik ki,
məni Lənkərandan gətirdiniz Bakıya. Çox sevindim. Çox təşəkkür edirik. Həqiqətən sizi görmək istədik. İstədik tamaşaçılar da bu günlərdə artıq şərtlərimiz yüngülləşib, artıq vəziyyət yaxşılaşıb. Çox-çox şükürlər olsun. Amin. Artıq bu SMS qaydaları filan götürüldüyünə görə hər kəs rahat çıxır, işini görür, sistemlər düzəlir, işə başlayır insanlar. Amma yenə də sizin kimi müğənnilər, sizin kimi xalqın çox sevdiyi insanlara ehtiyac var. Dedik, necə yəni? Bir ora məktub getsin, cavab müəllim gəlsin. Təsəvvür elə ki, bu iki ayın ərzində ancaq SMS-lə həftədə bir dəfə çıxırdım supermarketdən, bazara girib gəlirdim evə. Cavad Rəcəbov ola, iki ay evdə otura, özün görürsən, birə kilo almışam. Aha. İndi gərək birə işlədəsiz ki, məni bu kilolar getsin. O zaman burada oxuyun, oynayın, gözəl əhval ruhiyə yaradın. Bir daha təşəkkür edirik, buyurun, əyləşin, ürəyiniz harada istəyirsə, xoş gəldiniz. Və növbəti qonağımı da dəvət etmək istəyirəm, vaxt itirməyək, çünki üçü bir yerdə olanda bir arada qonaqlarımız, söhbətimiz də daha maraqlı olar və studiyamızın abavası gözəl olar, düzdür, ay Vasif. Necəsən, belə yadırğamam sanki buralara? Yaxşıdır. Amma maşallah, sən cavanlaşmısan biraz da. Doğrudan. Niyə? Gözümüz yoxdur, narahat olma. Türkən düz demirəm, Vasif elə bil ki, uşaqlaşıb biraz da. Həm uşaqlaşıbdır, həm də bayaq mənə deyir ki, səhnənin arxasında deyir ki, inansan Türkən deyir, o qədər ki, deyir, ifa eləmirəm, fikirləşəm, görəsən, əlim deyir, yatmır, deyir, sazad. Dedim, sən artıq sözüvi demiş musiqiçisən, sözüvi demiş sənətçisən, sən yəni lazım deyirsən. Niyə evdə məşq eləmirdiniz, heç nə alınmadı bu ərəfədə bir yeni mahnılar filan? Aha, sən artıq ulduzlaşmışsan, ancaq efiri görəndə həvəsin gəlir. Və biz davam eləyək. Niyə mən musiqçilərimizlə söhbətimi davam etdim? Çünki hal-hazırda studiyamıza da çox-çox dəyərli musiqçi qonağımız gələcək. Bu insana doğrudan da çox böyük hörmətim var. Çox dəyər verdiyim dostlarımdandır. İllərlə, belə deyirlər də, biləcərdən o yana çıx tanı dostunu, tanı yanındakı insanı və ona sirrini, sözünü de. Həqiqətən də biz o insanla uzaq yollarda yol yoldaşı olmuşuq. Çox alicənab, çox aristokrat, çox səmimi, hədsiz dərəcədə zarafatçıl. Bəlkə də görkəminə baxıb deməzsiniz ki, yox, bu insan çox ciddi görünür kənardan. O qədər zarafatçıl insandır ki, artıq mən onun şəklini görəndə mənə gülmək tutur. Hal-hazırda studiyamıza çox peşəkar klarnet ifaçısı Zahid Qubadlı gələcək. Xoş gəldin, Zahid.
Hoş geldin Zahid. Buyur, mikrofon oradan zahmet olmasa götürəcəksən. Çok sağ olun Sara Hanım. Hoş geldiniz. Ben de sizi salamlayıram. Buradaki qonaqları salamlayıram. Eyni zamanda ansambl üzvünü salamlayıram. Ve bütün tamaşaçılarımı salamlayıram. Bir daha teşekkür ederim ve ne söylemek istiyorum? Tərəkəməni çaldın Türkan'dan burada. Toylar yadımıza düştü. Həqiqətən də Türkan'ın ürəyi belə tup-tup eləyirdik. Necə darıxmışam toylar üçün. Deyirəm, ay qız dur oyna qurdunu tök də. Deyirəm ki, bizim o qədər gözəl adət ənənələrimiz, gözəl musiqilərimiz var ki, istər-istəməz tərəkəmə bizim əlbəttə ki tariximizdir. Bəli, təşəkkür edirəm Zahid müəllimə də. Amma ki, yani ürəyim elə döyündü. Dedim, ay Allah, bir dur bu oynayardım. Amma gördüm ki, studiyadayım, sakit dayandım. Elə bildim ki, toydayam da. Allah hər kəsə toy düyün, Salih xanım, amin, amin, amin inşallah. Görək Zahid'in özündə, işində, təbii ki, indi işləyəndə hamı danışır məçhul vəziyyətdən, amma hər halda görək nələr var, nələr yoxdur, çoxdan da görmürəm. Mən işləyir Allah'a şükür ki, yenə də deyirəm, can sağlığı var, hər bir şey yolundadır. Yəni, mən vaxt tapdım, mən ikinci təhsil aldım Bakı Dövlət Üniversitetində. Tarix fakültəsində xeyli tarix kitablarını oxudum, dünya tarixlərini oxudum. Maşallah. Buna görə mən səmərəli istifadə elədim bu iki aydan. Ne güzel. İnşallah ki mən gələcək. Mən heç bunu bilmirdim ay Zahid. Bəli, bəli. Yeri gəlmişəm mən. Bütün Dövlət Üniversitetinin rektoru Elçin müəllim və eyni zamanda müəllim tələbə heyətini salamlayıram buradan. Yəqin ki bizə baxırlar bu cür. Ne güzel. Zahid, təhsil almaqda səbəb nə idi? Musiqi ilə bağlı davam etdirmək istəmədin və yaxud da musiqinin başqa bir qolunu öyrənə bilərdin. Niyə məhz tarix? Yoxsa klarnetdən yoxsa? Bütün o qollarımı mən bilirəm də musiqini deyəndə ki musiqin artıq mənim dərs verən vaxtımdır. Yəni nəysə öyrənmək yox, qaldı ki başqa təhsil, tarix oxumaq yaxşı idi. Ümumiyyətlə dünyadan, elmdən insanların gərək xəbəri olsun. Belə daha gözəldir. Təbii İnsanlar, ki. Mən bunu arzulayıram ki, hamısı yəni nə qədər yaşları da çox keçirmiş olsa təhsil alsınlar. Yəni yaxşı olsun. Gələcəkdə başqa bir sahə və yaxud da vəzifə, digər bir dövlət işi falan düşünürsən, yoxsa klarneti əsla buraxmaram, yerimi kimsəyə vermərəm deyirsən? İndi klarnet hər bir yaş dövrü var da, yəni müəyyən vaxt var ki, insan yəni gənc vaxtları ifa edirsən, sonra biraz yaşad olduqca fikirləşirsən ki, oturaq bir iş olsa yaxşı olar. Məsəl üçün insanda potensiya varsa, onu nə görə də xalqına sərf eləməsin. Bu indi incəsənət yəni sahəsində mən yetərincə 30 ildir fəaliyyət göstərirəm. Mən hər şey mədəniyyətimiz üçün, milli musiqimiz üçün yetərincə xidmət eləmişəm. Bu ildən belə yenə də xidmət eləyəcəm, ancaq başqa sahələrdə də. Yəni düşünürsən əslində. Belə çıxır ki, Zahid birazdan klarneti qoyub gedəcək, yerini verəcək başqalarına. Yəni. Nə qədər var Zahid, yaxşı özün də görək, bir neçə il düşünürsən? Qarşıdakı neçə ili hələ bu masadasan? Valla mən sənətə gələndən belə həmişə sevgi görmüşəm, xalqdan sevgi görmüşəm. İndi həmin şeydə davam eləyir. Yəni mən də xalqla yaxşı davranmışam, xalq da mənə hörmət qoyubdur. Buna görə hələ ki çox istəyirlər, tələbat var, sənətimizi davam eləyir. Yəni tələbat olmasa gedərəm, yoxsa yaşlıyam, yaşlı səhnədə olmaq olmaz, belə deyirsən. İnsan, yəni bir yerdə ki, səni yəni, artıq görərsən ki, qəbul olunmursan və yaxud yaddan çıxsan və yaxud yəni, ehtiyac yoxdur, onda sakitcə sənətə qoyub çəkilmək lazımdır. Hər aşığın bir dövranı var, belə deyək. Bu gözəl bir sözdür, hər aşığın bir dövranı var və bu qalmaqallı bir söhbətdir, belə deyim də. Çünki bu yaxınlarda bir qonağımız da bu sözü demişdi ki, yaşlı oxumaq olmaz, yaşlı vaxtında artıq səhnəni tərk etmək lazımdır. Mən də gedəcəm, hətta bu yaxınlarda bizim qonağımız Əflatun oldu, Əflatun Qubadov. O da dedi ki, əgər görsəm ki, xalqın sevgisi yoxdur, tələbatı yoxdur, məni dəvət eləmirlər məclislərə, mən də demişəm ki, hə, gedərəm. Türkan, sən necə düşünürsən? Bax, xanımsan, gözəl, yaraşıqlı, səhnə gözəlliyi sevir. Səhnədəsən, əyləndirirsən insanları, güldürürsən, xoş əhval-ruhə bəxş edirsən, ifalarınla onların üzünə gülüş bəxş edirsən, sevilirsən. Bir zaman görsən ki, nəsə toylar azalır, Türkana tələbat yoxdur. Atarsan mı bu sənəti? Əlbəttə ki, çünki belə deyim də, hansı sahədə olursan ol, əgər xalqa, insanlara,
yararın yoxdursa, sənə tələbat yoxdursa, sahəsindən asılı olmayaraq. Mənə elə gəlir ki, hər kəs elə hörmətlə, izzətlə, gözəl şəkildə ayrılsa daha gözəl olar. Həqiqətən də bu sənət elə bir sənətdir ki, daimi qalan, daimi çörək qazanılan bir sənət deyil, mənə elə gəlir. Ona görə də hər kəsin ikinci peşəsi olsa daha gözəl olar. Valla mən bugünkü gün fikrim var ki, mənim də ki, mən hazırlaşım, digər institutda belə deyim ki, sənədlərimi verim, qəbul olum. Çünki mənim hal-hazırda oxumaq üçün, təhsil almaq üçün, yəni yaşım keçməyibdir. Mənə elə gəlir ki, təhsil almalıyam. Ali təhsilim, belə deyim ki, ali təhsil var, amma ki, heç demək olar ki, gedməmişəm də. Hansı sahədə oxumuşdun? Bakı Dövlət, amma belə deyim ki, heç davam etdirməmişəm, heç getməmişəm. Diplom işimiz belə yarımçıq qalıb. Ona görə mən istəyirəm ki, yenidən... Bak, onun üzərində yenidən çalışa bilərsən ama. Çalışmaq istəyirəm. Çünki yaşım da o yaşdır, yəni yaddaşım da normaldır, belə deyim ki, təhsil ala bilərəm. Ona görə istəyirəm. Hansı fakültəyə qədər olmuşdun? Bizdə tarix fakültəsi idi, amma o qədər keyfislənirəm, deyirəm ki, keşkə elə davam elətdirərdim, amma yenə deyirəm, gec deyil. Amma Əbsalə xanım, davam elətdirsəm də belə, yəqin ki, çox güman ki, incəsənətlə bağlı sənətlərimi, incəsənət universitetinə mənə gəlir. Təhsil getməməyinin səbəbi nə idi? Ödənişli oxuyurdu? Ödənişli oldu ona görə, yəni bunu danmadan da deyirəm, yəni ailəm durumu ona imkan verir. Ödənişə çatdıra bilmədi, ona görə də pulluya qəbul oldum, ona görə davam elətdirə bilmədim. Ən çox səni narahat edən o vaxtı nə idi ki, təhsilini yarımçıq qoydun? Yəni ki, görürdün ki, atan əziyyət çəkir, çatdıra bilmir, istəmirdin o utansın, sıxılsın? Deməli, hazırlıqlara gedirdim, onu da ki, zülümlə də, fəhləliklə qazanırdı atam. Mən çox pis oldum ona görə ki, mən onlar istəklərini doğrulda bilmədim. Əslində, istəyirdilər ki, mən təhsilimi davam elətdirim. Sadəcə olaraq o ailədə olan sıxıntıları gördüm. Ona görə istəmədim ki, yəni pulu da... Çünki mən bilirdim ki, o atamın o qazancınla... Bir də mən yükləm də ailə. Hə, istəmədim. Canı kövrəldin. Hamının başına gələn hadisələr. Amma bu sualımı da soruşacağım, çünki ürəyimdə qalmasın. Bilirəm ki, tamaşaçılara da qaranlıq qalmasın bu isə. Onlar nə dedilər? Razılaşdılar, yoxsa... Təbii ki, deyərlər ki, Aybala əziyyətindən girmisən filan. Əslində, istədi anam, atam ki, davam elətdirim. Yəni ki, dedi ki, bir zülümlə də olsa, mən istəyərəm ki, sən davam eləyəsən. Amma ki, mən görürdüm atamın çəkdiyi zülümləri. Yəni, onun işlədiyi işdə, sahədə belə mən ona kömək olurdum, yəni evdə. Ona görə mən istəmədim, çox işi ağır idi ona görə. Bugünkü gün mən pul qazanıram, evə gedəndə belə. Mən pulu heç zaman əlbəl atama vermərəm. Çünki mən özümə onu sığışdırmıram. Sadəcə müəyyən bir yerə... Yəni, deyirsən, pis olar ki, Türkcan mənə pul gətirir. Bacım da buradadır. Yəni, onlar bilirlər ki, mən heç zaman əlbəl vermərəm ki, yəni, istəmərəm ki, mənim atam və yaxud da anam pis olsunlar. Ona görə müəyyən bir yerdə qoyaram və götürərlər. Yəni, mən onsuz da ömrüm nə qədərdirsə, onlar üçün hər zaman da işləyərəm. Çox vaxt mənə sual verirlər ki, sən niyə görəm ailə qurmursan da? Deyirəm, istəyirəm. Sadəcə mən bilirəm axı ki, mən ailəmin müəyyən bir tələbatları var ki, onları ödəmədən, qarşılamadan heç zaman gedib kiminsə evində rahat ailə həyatı qura bilmərəm. Yəni, rahat yaşaya bilmərəm. Əslində, bu olan hallardır. Ailə həyatı qurarsan, birdən bəzi vaxt təzə-təzə pişim-pişim eləyirlər də, deyirlər, hə, hər şey yaxşı olacaq, aparacaqlar deyəcəklər ki, kömək eləmə, dəstək olma. Yox, mən heç zaman razı olmaram ki, yəni ki, gələcəkdə ailə qurduğum insan mənim anama, atama baxsın, heç zaman. Çünki mən indiyə kimi, bugünə kimi anamı, atamı kiməsə möhtac eləməmişəmsə, mən qarşımda ailə qurduğum insana belə onu ixtiyar vermərəm ki, mənim anama, atama baxsın. Amma səni qoymasalar kömək eləməyə? Mən deyirəm, axı, Salixan, mən anam, atam üçün müəyyən şərait yaratmadan, yəni mən elə gəlir ki, mən ailə həyatı qurmaram.
misafir saxlayım səni. Bu sınıq ürəkdə, qırıq könüldə, bir gecə misafir saxlayım səni. Demirəm özünlə gəl apar məni. Deyirəm bu gecə sən ovut məni. Arasındadır duygular peşmanlık sırasındadır ey hayaller dünya arasındadır sen gel hatırla bir umut beni yaklaşım git geller arasındadır duygular peşmanlık sırasındadır ey hayaller dünyanın arasındadır sen gel hatırla bir umut beni sen gel hatırla bir umut beni. Teşekkür ederim. Çok sağ olun. Müsaile Hanım, bu mahnının musiqisi Aydın Saniye aitti. Sözleri Ayxan Məmmədli. Ve ben buradan teşekkür etmek istedim. Bizim değerli, hakikaten sənətkardılar o iki uşaq. Ali ve Abbas'a teşekkürümü bildiririm. Bizim değerli xalq artistimiz Firuz müəllimin oğlanları. Onlara çok teşekkürümü bildiririm. Böyle əziyyət çekiblər onlar da. Aslında bu mahnımız, belə deyim ki, bir iki il olar. Ama oxumurdum neden sefirlərdə. İstedim, dedim oxuyum. Yani hakikaten de sənət, belə deyim ki, sənət əsəri kimi bir şeydir. Həm orada bizim değerli sənətkarlarımız da ifa eləyiblər. Ona göre istedim ki, ifa eləyim. Mənə gəlir ki, dostlarımız deyir ki, hərdən mənə ki, uşaqlar deyir ki, sən belə ifalar çox gözəl. Bu elə belə musiqilər sənə çox gözəl yaraşır. Həqiqətən, yani. Mən söyləyəcəkdim ki, görə... bax, niyə də bu tərzə üstünlük verməyəsən? O da olsun, amma bu da olsun. Bilirsən niyə? Arada... Son zamanlar, gəlin razılaşaq ki, Zahid illərdir səhnədədir, illərdir ən dəyərli sənətkarlarımızı müşahidə edib. Cavad müəllim, görün, neçə yaşından ifa eləyirsiniz Cavad müəllim? Mikrofona zəhmət olmasa buyurun.
Bilirəm ki, nağara infakçılığından başlamışsınız siz. Bəli, 5-ci sinifdən elə mən başlamışım oxumağa, təsəvvür edin. Maşallah. Peşəkar deyək də, artıq xalq sizi tanıyırdı, sevirdi. Bu neçə yaşdan olardı? Yəni, neçə ildi? 53 ildir ki, sənətdəyəm. Maşallah. Mən açıqlama verim bayaqki suala. Neçə yaşınız var, ay Cavad müəllim? Bax, dünyanı götürək, şərq musiqisin. Hindistanda iki qadın var. Birinin 88 yaşı var, birinin 89 yaşı. Lata Mankeşkar, Aşa Ponsti hələ də oxuyurlar. Onlar üçün cəmaat özün şəhid eləyir. Dəhşətdir. Əgər müğənninin yaradıcılığı varsa, öz üzərində daima işləyirsə, deməli, həmişə o gündəmdədir. Baxın, mən 53 ildir sənətdəyəm. Siz mənə dəvət edirsə, mən gəlirəm. Efrər mənə dəvət edir, mən vaxtaşırı Azərbaycan televiziyasına dəvət olunuram. Və təsəvvür edir ki, mənim oğlum Cavid Cavad oğludur da, aranjimanları bilirsiniz də. Bəli, tanıyırım. Bir studiyamız burada var, Bakıda. Bir studiyamız, studiyamızda Lənkəranda. Lənkəranda. Təsəvvür edin ki... Cavid burada çalışır. Bəli. Mən diyanmaq bilmirəm, Cavidin... İndi oxuduğum mahnıların hamısı aranjimanı Cavidindir. Maşallah. Cavidin hələ 31 aranjimanı qalıb mən oxumağa. Niyə özünüz oxuyursunuz? Bax, verin başqa müğənnilərə də oxuyurlar. 31 aranjimanı. İndi yavaş-yavaş olar da bir-bir inşallah. Mən üzərimdə daima işləyirəm. Bu qüvvəni mənə o ulu tanrı verib, ondan həmşə razıyam. Allah bol eləsin qüvvənizi, canınızı sağ eləsin. Bayaq soruşdum, neçə yaşınız var? O xanımlar gizlədir də yaşını. Bəylər çünki kərlidir məncə. 54-cü iləm. Ay maşallah. 67 yaşdayım. 67 yaşdasın. Ama... Bax indi canlı... İnşallah, bu günləri... Bu günləri... Çünkü siz deyiniz 53 ildir sənətdəyəm. 53 il. Elə 53 yaşdan sizə verərəm. Baxın, mən bu günləri gördüm ki, ilk dəfədir ki, karantindən sonra, deməli, canlı ansambl gəlib. Mən gərək burada canlı oxuyam da. Əlbəttə. Başqa dür mümkün deyil. İndi məharətimi də canlı ifanə göstərəcək. Onda olsun da elə. Sabretmeyen şafa bulmaz.
artık yeter. We'll be right back.
canım var. Ben de insanım. Benim de kalbim var. Ben de insanım. Benim de canım var. Ben de insanım. Benim de kalbim var. Ben de insanım. Ben de insanım. Reklam fasiləsindən sonra proqramımız davam edir və qonaqlarımızla yenə də söhbətimizi davam etdirmək istəyirəm. Bayaq sual verdim və Cavad müəllimin ifası, söhbətləri, həmin sualımın cavabı qaldı amma. Xüsusilə mən vurgulamaq istəyirəm ki, Zahid, istərdim bu suala cavab verəsən. Çünki çox zaman, bax, Türkanın ifasından sonra yarandı bu fikir ki, deyirlər ki, əgər meyxana ifaçıları ilə duet və yaxud da toy mahnıları az müddətlik yadlarda qalan toylar üçün yazılmışlar, xüsusi mahnılar var ki, bu hər birimizin ürəyicə dolur, dinləyirik də, rəqs edirik də. Amma çox vaxt sənətkarlar, yəni artıq yerini tutmuş, bəlli sənətə, bəlli əziyyətlərlə gəlmiş bir yerə, bir nöqtələrə çatmış insanlar deyirlər ki, bacarmırlar ki, oxumurlar. Məsələn, Türkanın ifasından bu yarandı məndə fikir ki, niyə də oxumasın? Əgər bacarırsa, bəstəkar mahnılarına daha çox üstünlük verib, özünü bax, bu sarıdan da təqdim edə bilər. Fikrin necədir, bilmək istərdim. Çox düzgün buyurursunuz. Ben yine de deyirəm, mənim buna danışma haqqım çatır ki, mən həm musiqiçi ailəsində anadan olmuşam, həm özüm yetərincə mənim təcrübəm var sənətdə. Bəzi musiqiçilər, qoyaqırağa, müğənilər bu sənətə gəlir mən bəlkə baxır, ki, şey elə olmasın. İndi xanım oxudu, Türkan xanım oxudu. İnan, bayaq da mən ona fikirləşirəm, nə qədər gözəl potensial var, nə qədər gözəl səsi var, xırdalıqları var, hər bir şey var onda. Mən arzu eləyərdim ki, o, nə tər deyim, sənət üçün elə oxusun, belə götürək də, yəni da başa düşürəm, indi gəlir mənbəyə, bu dolanmalıdırlar, ancaq yenə də deyirəm. Mən, Zeynəb xanım mənə dəvət eləmişdi ansambula, orada yaxşı söhbətlər eləyirdi. Dedi, elə vaxtlar vardı ki, mən 50 manat tapıb bir şey ala bilmirdim. Amma deyir, mən ancaq sənətə, özümü nə toya, getmirə falana getmirdim. Allah canı sağ olun Zeynəb xanımın. Nəyə gətirirəm ki, Türkan xanım tək elə əsərlər oxuyar ki, mən onun prosesinə baxıram, onun oxumağına, onun qabiliyyətinə, onun duyumuna baxıram. Və yaxud digər müğənilər, indi oturdu 90% var ki, bunlar ancaq bu sənətə düşmənçilik eləyirlər. Gəlir mənbəyə kimi baxırlar. Olmaz axı bu. Tutaq ki, olsun başqa bir peşə sahibləri. İnsan sənətini sevməlidir və eyni zamanda bu bizim milli musiqidir. Bu musiqiyə ağır zərbədir bu. Mədəniyyətə ağır zərbədir. Bir millət ancaq onun musiqisi, onun mədəniyyəti, onun idmanı tanınlar, belə götürək. Ona görə də çox düz deyirsiniz. Yəni, başqa şeylər daha gözəl. Mən bu günlər deyərdim ki, Türkan xanım, mən kəşf elədim. Həqiqətən, gözəl ifa oldu, bəli. Bunu hər ay üzrə başqa sözlər arxadı. Mən olanı deyirəm, mən yenə də heç mənən içməz. Yəni, Türkan xanımın digər duet oxuduğu mahnılardan, belə bu mahnıları daha bir, yenə də deyirəm, elə bir şeylər oxuyar ki, sənət, daha qızıl fondda qalar bunlar. O var o xanımda. Və yaxud digər, sənə indi adlarını çəkmədiklərim var, onlarda da var. Ona görə sənətlə ciddi məşğul olmaq lazımdır. Bax, Zahidin öz ifasını bəyənən və həqiqətən də çox dəyərli ifaçısan, səni çox bəyəndim, uğurlar sənə, sənə xeyir dua verirəm deyən çox böyük sənətkarımız olub. Mən deyim, yoxsa sən deyəcəksən bu barədə? Siz də bilirsiniz, mən də deyə bilərəm. Fərqi yoxdur, mən uşaq vaxtlarından deyərim, mən yeni yetməli vaxtlarından, 17 yaşımdan mən Bakı şəhərinə düşdük, biz Qubat rayonundan məcburi köçkün kimi gəldik. Burada o vaxtlarda mən, bizim böyük sənətkarımız, xalq artistimiz Arif Babayev, mən dəstək görürdüm, nə mənada, bir yerdə tədbirlərdə, filan yerlərdə və yaxud sonra mən inkişaf edərsə, bizim Allah rəhmət eləsin, mərhum sənətkarımız Habil Əliyev mənə çox böyük bir stimul verirdi, bir dəstək verdi mənim. Bir vaxt 2006-cı ildə atam rəhmətə getdi, mən biraz soydum bu sənətdən. Ancaq Zöhrə xanım Abdullayevə təkidlə gəldi bilinir və məni dəvət elədi bir verilişə. O verilişdə mən çox bir ürəklə ifalar elədim. Sonra Abil Əliyev dəfələrlə məni, yəni belə deyim də, öz davamçısı kimi adlandırırdı. Baxmayaraq ki, biz ayrı-ayrı yəni, alətlərdə ifa eləyirik. Çox sənətkarlar mənə, yəni necə deyim də, sözlə də olsa dəstək veribdir. Yəni, bu günlərim amma elə bir insanlar var ki, məsələn, bu cavanlar gəlirlər, bunlara qısqancılığına yanaşırlar. Amma nə olar ki, sözdür də, bunu deyin, bu da ondan güc alsın, həm də bir irəliyə baxsın. Ona görə də bizim hamımızın borcudur ki, bizdən sonra gələn sənəkərlərə düzgün yolu deyək. Həm də ki,
onda olan o gözelliği onun özüne deyək ki, daha da onu səmərəli istifadə eləsin. Bəli. Həqiqətən. Zahid, qısa bir cavab da alacağım məhz bu suala. Çünki bir müsahibəndə demişsən ki, şəxsən öz yerimdə, öz sahəmdə, öz sənətimdə rəqibim yoxdur. Klarinet çalan ifaçılardan heç kim özünə rəqib görmürsən, yoxsa... Yox, mən necə deyirəm, onun nəyə görə deyirəm. Bu, yenə də bayaq dedim, milli musiqi elə bir şeydir ki, bu çox dərin bir elmdir, belə deyim. Mən bu klarinetin 9 yaşında mən artıq bütün muğamları bilirdim. Yenidə deyirəm, 9 yaşında maşallah. Mən artıq bütün deyərdim muğamları və ritmik muğamları, eyni halda təsniflərin hamısını bilirdim. Buna görə mən deyirəm ki, bu sahədə. Amma niyə bizim çox gözəl sənətkarlarımız olub, Allah rəhmət eləsin, Sahid Sabirabad deyə çox, deyərdim ki, çox böyük bir sənətkarıdır və yeni sənətkarlarımız var. Allah Hakim müəllim, Hakim Abdullayevə can sağlığı versin. Çox sənətkarlar var, indi var. Sənətkarlar deyəndə ki, sənətçilər. Sənətkar adı biraz çətindir, biraz böyükdür. Ona görə də yəni mən o klarnet ifaçılığında hələ ki belə sənətkar yoxdur. Yenə də deyirəm, sənətkar olubdur. Allah rəhmət eləsin. Vəli Qədimova, Ələkbər Əskərova. Mənim atam nəfəs alətlərinin Qarabağ Zəngəzur zonasına ilk gətirənlərdən olubdur. Mənim yəni 50 sənətkar olub. Klarnetin bizim yəni məsələn tarixi 100 il tarixə var. Sənətkar o zaman ailədən gəlib sənə bu sənət. Ay nə gözəl. Onda böhkən bağlarım varmış. Bəli. Heç bunu bilmirdim. Doğrudan atandan sənə bu sənətin keçdiyini bilmirdim. Əmlərim, atam. Yəni bu cürə bunu mən danışmaqda nəyə gedirəm? Onlardan da mən bunlar dərs almışam. Və yaxud sonradan gəlmişəm. Bu dəqiqəyə qədər mən görüb götürürəm. Söhbət deyil ki, klarnet ifaçılarına qulaq asmaq lazım deyil. Musiqiyə qulaq asmaq lazımdır. Əsl sənətə qulaq asıb ondan nəyisə götürmək, öyrənmək lazımdır. Təbii ki. Heç olmasa qulaq asıb dinləyib maariflənmək bilini, bildiklərini genişləndirmək lazımdır. Bu doğrudur. Bir daha təşəkkür edirəm qonaqlarımıza. Minnətdaram Cavad müəllim. Gəlirsiniz, əhval-ruhəmizi xoş edirsiniz. Bizim vasitəmizlə də olsa tamaşaçıların evinə xoş abu-hava gətirirsiniz. Minnətdarıq sizə. Hər zaman sevin, sevilin, yazın, yaradın. Öz tamaşaçılarınızı sevindirin. Minnətdarıq. Və Zahid, bəli, buyurun. Qoy mən arzumu deyim. Buyurun, buyurun. Qoy tezliklə bu bəla bizim millətimizin başının üstündən geçsin. İnşallah. Yenə biz qayıdaq həmən abı havaya. İnşallah, inşallah. Şükürlər olsun ki, hər şey qaydasındadır, yolundadır və daha uğurlu işlərlə yenə də gözləyəcəyik sizi. Zahid bəy, təşəkkürlər, minnətdarıq, uğurlar. Sizdən də yeni-yeni işlər gözləyirik. Və Türkan, çox sağ ol canım mənim. Bugün çox fərqliydin, çox gözəliydin. Və sonda ifa isə Zahiddən gələcək. Zahid Qubadlıdan növbəti möhtəşəm bir klarnet ifası. Mən sizinlə sağollaşıram. Sabaha qədər deyirəm sizə, özünüzə yaxşı baxın, çalışın ki, günün biz olmayan saatlarını da özünüzü gümrah və yeddi canlı hiss edəsiniz. Görüşərik.